Eğer bu cür yanaşırıqsa, o zaman bilmeliyik ki, cəmiyyətdə baş veren bütün prosesler o güzgüdə əks olunur. O güzgü ne kadar keyfiyyətlidir, bu ayrı söhbətin mövzusudur, ama həmişə televiziya, belə deyək də, cəmiyyətin davamıdır. Yaşam tərzinə uyğun da onun ənənəsinə, adət ənənəsinə, qanunlarına, onların inkişaf meyillərinə uyğun da o cəmiyyətin televiziyası olur. Tamaşaçını inandırmaq üçün isə bircə keyfiyyət lazımdır, o da səmimiyyətdir. Peşəkarlıq öz yerində, həm də aparıcı, jurnalist səmimi olmalıdır tamaşaçı ilə. Tamaşaçının gözü isə tərəzidir. Televiziya jurnalisti, televiziya aparıcısı bilməlidir ki, tamaşaçı obrazı istənilən efirdən danışan adamdan ağıllıdır, zövqlüdür, mədənidir. Çünki həmin obraz, tamaşaçı obrazı xalqdır. Televiziya jurnalisti bir qədər də, həm də bəlkə də doğulmalıdır o sənət üçün. Biraz nə qədər bəlağətli, pafoslu səslənsə də bu belədir. Əziz dostlar, hörmətli həmkarlar, sizə yaxşı təxəyyül və maraqlı yazılar arzuluyorum. Eyni zamanda bugündən bağlı, əlbəttə ki, mən istərdim ki, tamaşaçılarımızı, oxucularımızı ürəkdən təbrik edeyim.